Yenə də tənhalıqdır. Yamanca sıxılıram. Bu şəhərdə elə bil mənəm təkcə yaşayan. Başım dönür eləcə. Az qala yıxılıram. Varmı görən ilahi bu qədər dərdi səri mənim kimi asanlıqla daşıyan? Mənim kimi kimsəsiz görən neçə nəfərdir? Varsa əgər bilirəm onun da əhvalını. Bilirəm sevgisizdir. Bilirəm çarəsizdir. Ax nə etsin adam? Dərd ölümdən betərdir. Kimsə olmur yanında. İsti adam gəzirsən, soyuqdur otağın da soyuq adamlar kimi. Küsürsən həyatından, küsürsən otağından, eləcə söykənməyə bir mütəkkə gəzirsən. Sığınırsan divara, qaçırsan yatağından. Bu tənhalıq əlindən axı nə edəsən ki? Axı kimin var sənin? De, hara gedəsən ki? Nə olsun ki, doğmadır yaşadığım bu şəhər. Elə o da darıxır isti adamlar üçün. Gecələri bəlkə də göz yaşına boğulur. Bəlkə elə bu gecə, bu kimsəsiz şəhərdə mənim kimi talihsiz neçə körpə doğulur. Yox olub, qaçıb, gedib, ölüb isti adamlar. Bu viranə şəhərdə soyuq adamlar gəzir. Daha nə sevgi gəzim bu qərəzdə, təhərdə. Bu kimsəsiz şəhərdə mənim kimim var axı? Yordu məni sevgisiz, soyuq olan adamlar. Kimi sevəcəm axı? Kimi sevəcəm axı bu sevgisiz şəhərdə?